Salam əziz izləyicilər, mən şairə İsmirə Günəş. Bugün biz Vaqif İsmailzadənin ocağının qonağıyıq. Və bugün mən bu ocağa növbəti gəlişimdə gözəl bir sürprizlə qarşılaşdım. Bu gördüyünüz balacalar da bu ocağın, şəhidimizin ailəsini ziyarətə gəlmişdilər. Bu balacalar Araz məktəbindən gələn qonaqlardır şəhidimizin. Təşəkkür edirəm həmin məktəbin rəhbərliyinə, bütün müəllim kollektivinə, valideyn kollektivinə və bu balaca uşaqlarımıza ki, şəhidlərimizi unutmurlar, onlara dəyər verirlər. Şəhid analarının, şəhid ailələrinin yanında olurlar. Burada üç şəhid anası əyləşir. Biri Vaqifimizin anası, digəri sabah birinci il dönümü olan Bəhruzumuzun anası və bir də bizim Sumqayıtdan gələn qonağımız var ki, Niyaməddin Ələkbarovumuzun anasıdır. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Biz unutmuruq. Sağ olsun, müəllimlərimiz də unutdurmur, balacalarımız da unutmur. Bizdən sonraki nəsillərdə, onlardan sonra gələn nəsillərə şəhidlərimizi tanıdacaqlar. Mən sözü vermək istəyirəm həmin məktəbin, bax bu gördüyünüz ikincilərin sinif rəhbəri Ziniyyət müəlliməyə məktəbləri haqqında məlumat versin və bugünkü gəlişləri haqqında qısaca da olsa bizləri məlumatlandırsın. Biz Vaqifin oxuduğu orta məktəbdən gəlirik, yəni Azim Əliyev Ərmə Araz qəsirlə tam orta məktəbində Vaqif təhsil alır, Vaqif bizim nümunəvi şagirdlərdən biri, onun bütün müəllim kollektividir. Şagird kollegini, dostları onu çox sevir. Biz ikinci sinif şagirdləri və müəllimələri tez-tez ziyarət edirik, hər il baş çəkirik Vaqifin ailəsinə, eyni zamanda kənddə olan başqa şəhid ailələrinə baş çəkirik. Həmişə onlar haqqında şagirdlərimizə geniş məlumat veririk. Onlar kimi igid bölmələrini, vətənpərvər bölmələri üçün əlimizdən gələni eləyirik. Allah şəhidlərimizin ruhunu şad eləsin həmişə. Biz də onları yadırdıq. Şəhidlər, hamımız bir yerdə deyək. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz.